Azərbaycanın global arenada imici daha da büyüyür ve daha da möhkəmlənir. Coğrafi baxımdan küçük olan ülkenin nüfuzunun durmadan artması ve faktiki regional güce çevrilmesi Ağ Evin ve diğer belli dairelerin hoşuna gelmir. Odur ki, ne etmeye lazımdır? İnformasiya təxribatlarına el atmaq. Esas ruporda dediğimiz kimi Washington Post'dur. Onlar için kimin haklı, kimin haksız olmasının heç bir önemi yoktur. Tapşırıq Ağ Evden gelipse, işgal illerinde bölgeni tarmar eden, EKS'də məruz koyan, soyqırılmalar hayata keçirilen ermeni vandallarını mələk, Azərbaycanı isə belə bir obrazda mətbu orqanın yazdığı kimi deyək, Azərbaycan işgal etdiyi digər bölgələrdə yenə də dırnaq arası erməni mədəni irsinə zərbə vurur kimi təqdim etməyə çalışmaq. Yoxsa dünya erməniləri və eləcə də Ağ Ev məhz bundan qorxur? Qorxur ki, erməni barbarlardan Qarabağ və Şərqi Zəngəzurda 30 il müddətinə törətdiyi cinayətlər üzə çıxacaq. COP29 ile bağlı üstümüze gelen daireler narahatlar ki, resmi Bakı, Qarabağın yaşadığı EKS'de göre Ermenistan'dan cevap talep edecek. Elbette edecek. Başka cür nece olabilir axı? Azerbaycan Prezidenti defalarla bildirib ki, Ermenistan Qarabağda törettiği vahşiliğin, o cümleden de ekoloji vahşiliğin cevabını artıqlaması ile verecek. Odur ki, böyle bir cevap hem de məlum faktları global tribunalardan seslendirmek ve 30 yıl ərzində Qarabağın flora ve faunasından sağalmaz zərbələr vuran Ermenistan hakimiyyatını beynəlxalq məhkəmələrə vermek için hüquqi zemin yaratmaqdır.